Sabah sentyabrın 29-unda Azərbaycanda fəaliyyət göstərən orta məktəblərin yuxarı siniflərində, orta ixtisas, peşə təhsil müəssisələrində və universitetlərdə yeni dərs ili başlayır. Report xəbər verir ki, tədris bəzi istisnalar olmaqla əyani formada həyata keçiriləcək. Tədris ilinin başlanması müddətlər nəzərə alınaraq, təhsil proqramlarının təhsil alanlar tərəfindən tam mənimsənilməsini təmin etmək məqsədi ilə ümumi təhsil pilləsinin ümumi orta və tam orta təhsil səviyyələri üzrə eləcə də təhsil fəaliyyətini həyata keçirən digər müəssisələrdə payız tətili günlərindən 16-19 noyabr, qış tətili günlərindən 27-28 və 31 yanvar tarixləri dərs günləri hesab ediləcək. Qeyd edək ki, orta məktəblərin ibtidai siniflərində dərslər sentyabrın 22-sində başlayıb. Xatırladaq ki, 2021-2022-ci tədris ilində ölkənin ümumi təhsil müəssisələrində ümumilikdə 1.589.829 şagirdin təhsil alacağı proqnozlaşdırılır.